Salam uşaqlar, bugün funksiyalar bölməsinin 6-cı bölməsidir. İnşallah sonuncu bölməmizdir. İnşallah ki, izahlarımı başa düşərsiniz. Demək, necə başlayaq? Xətti funksiyalardan deyək, hansı qrafiki digərin qrafiki ilə kəsişir. Bu sualı yazmaq üçün siz birinci qaydaları bilməlisiniz. Demək, y bərabərdir kx plus b funksiyasında, yəni xətti funksiyada. Birinci uşaqlar, k1 k2-yə bərabər. B1 bərabərdir, B2 olarsa buna üst-üstə düşmədir. Qaydasını yazın özünüzə, üst-üstə düşmə. İkinci, K1 bərabərdir K2, B1 bərabər deyil, B2 olarsa paraleldir, paralel. Üçüncü, K1 K2 ilə fərqli olarsa burada kəsişir. İndi bizim misalımıza baxırıq. K da bilirsiniz ki, x-in qarşısı burada K2-dir. Burada K2-dir. Demək, A bəndi ilə Y bəndi kəsişə bilməz. Sonra keçirik B bəndinə. Mənfi 2-dir. C-də də mənfi 2-dir. B ilə də C kəsişə bilməz. Bərabərdirlər. Deməli, Y bəndinə fikir verin. K 5-dir. Demək, burada K 5-dir. Nə 2 ilə, nə mənfi 2 ilə eyni olmadığı üçün, müxtəlif olduğuna görə doğru cavab Y bəndidir. İndi ikinci sualımıza baxaq. Xətti funksiyanın qrafikin digər hansı kəsişir? Yenə. Kəsişir dedirsə, dedik K-lar fərqli. Baxın, burada K 3-dür. Burada da K 3-dür. Burada K mənfi 3-dür, burada K mənfi 3-dür. Amma burada isə K 6-dır. Demək, bu 6 A-da da, B-dən də, C-dən də, D-dən də tamamilə fərqli olduğuna görə kəsişir. Üçüncü sualımıza baxaq. Deyir ki, 2 dənə funksiya verilib, kəsmə öhdəsinin apsisini. Demək, 2 funksiya verilibsə, demək, uşaqlar, bunlar kəsişibsə, y-ləri demək bərabərdir. Qayda belədir ki, y-ləri silirik, funksiyaları bərabərləşdiririk. 8x kvadrat çıx 12 bərabər eləyirik. Buradan x üstü 4 minus 8x kvadrat plus 12 bərabərdir 0. Uşaqlar, buna 1 kvadrat tənliş deyilir. 1 kvadrat tənliş 8-ci sinifdə keçirilib. Əvəzləmə eləyirsiniz. X kvadratına bir dənə t deyirik. Demək, onda x üstü 4 olur t kvadrat. T kvadrat minus 8t plus 12 bərabərdir 0. Viye teoreminə görə cəmi 8, hasili 12 olan ədədlər 2 və 6-dır. T'yi tapdıqdan sonra biz x kvadratına t demişdik. X kvadratına bərabərliyi 2'ye x olur. Plus minus kökətdə 2. Bir də x kvadrat 6 olanda x bərabər olur. Plus minus kökətdə 6. Demək, doğru cavab olacaq D bəndi. Apsisləri soruşubdur. Dördüncü suala baxaq. Yenə x üstü 4 bərabərdir 8x kvadrat minus 15. X kvadratına bir a hərfi desəz, olacaq a kvadrat minus 8a plus 15 bərabərdir 0. Kökləri 3 ilə 5 olur. Sonra x kvadrat bərabərdir 3, x olur plus minus kökətdə 3. X kvadrat bərabərdir 5, x olur plus minus kökətdə 5. Yenə apsislər soruşduğuna görə doğru cavabımız Y bəndi olur. 5-ci sualdan davam edək. Demək, deyək ki, kəsmə nöqtəsinin koordinatlarını tap. Yəni, kəsmə nöqtəsi x-dən y-i soruşur. İndi biz yenə bayaqçı qaydaya görə demək, y-ləri silirik. 2x plus 4 bərabər edirik x minus 2-yə. Kök altılı tənişləri həll edərkən kvadrata yüksəldirik. Sol tərəfi də sağı da kvadrata yüksəldirik. Burada kvadrat kökü silir. Burada isə a minus b-in kvadratını tətbiq edirsiniz. Sonra x kvadrat minus 6x, hardan aldım? Bu 2x geçir bu tərəfə. Bərabərdir 0 olur. Çünki 4'lər islah olur. Buradan x'i ortaq çıxardırsınız. X minus 6 bərabərdir 0. X'imiz 0 olur. Bir də x olur 6. X olan birincidir də, düzdür. Demək, D bəndi heç vaxt olmaz. Görürsünüz, x 2'dir. Y bəndi də olmaz. Burada x 2'dir. Silindi. C bəndi ola bilər. 6, 0 belə. Tamam. A, B, C qaldı. Burada A bəndi də olmur. Çünki burada x'e 4 var. Görürsünüz, A bəndini də sildim. İndi əslində bətlə işləmək düzgün deyil. Sadəcə baş salmaq üçün deyirəm. X 0-dan 6 tapdınız. İndi bu 0'ı həm bu funksiyada, baxın burada, birincidə, həm də ikincidə yerinə qoyuruq. 0'ı qoysaq bura, 2'ni vururam 0'a. 0 üstünə 4 gəlində 4. 4'dən neçə çıxdı? 2. Amma 0'dan 2'sini çıxanda mənfi 2 eləyir. Demək, mən, baxın, 0'ı qoydum, birincidə 2 aldım, 0'ı qoydum, mənfi 2 aldım. Belə olmaz axı, biz bunları bərabərləşdirmişik. Deməli, onda 0 bunların kəsmə nöqtəsi deyil. Demək, 0'ı götürməyəcəm. İndi uşaqlar, 6'ın gəlin qoyuq, yoxlayaq görə ödəyir. 2'ni vurursunuz 6'ya, 12, üstünə 4 gəlində 16, 16'dan çıxdı 4. Burada qoy. 6'dan 2'sini çıxdıq, 4 elədi. Demək, 6 qoydum, həmişə 4 aldım. Ona görə demək, doğru cavab hansı olacaq? C bəndi. Bax, çox diqqətli olun, çox uşaq bunu
alır, sonra aparıb yerinə qoymur və yaxud da ki, birinə qoyur, ta fiso deyir ki, hə, cavabı düz qoydum, 0 qoydum, məsələn 2 aldı. Amma o birinə qoyanda ödəmir. Mütləq ikisinə də qoyun. Bu birini yazaq uşaqlar. Yenə 4x plus 9-u bərabər eləyirəm x minus 3-ə. Kvadrata yüksəldirik. Aha. Çıxmanın kvadrata yüksəldəndə mütləq müxtəsər vurma üsulunu tətbiq eləməlisiniz. X kvadrat minus 10x bərabərdir 0. Buradan x çıxardanda 2x minus 10 bərabərdir 0. Ayrı-ayrı 0-a bərabər eləyirəm. 0 ilə 10 alıram. Yenə bayaqçı kimi, baxın, burada bir dəfə 0-ı qoyuram yerinə. Y bərabərdir 4 vurulsun 0, üstəgəl 9. Cavab olur 3. Bir də burada 0-ı qoyuram. Y bərabərdir 0 çıx 3 olur mənfi 3. Bir dəfə 3 aldım, bir dəfə mənfi 3. Demək, onda görə 0 mənim həllim deyil. Yəni 0 kəsmə nöqtəsi deyil. 0-ı sildim. İndi bir də neçə almışdıq? 10. Bir 0 idi, bir də 10 idi. İndi 10'u yoxlayırıq. Baxın, burada 10'u qoyaq. Y bərabərdir 4 vurulsun 10, üstəgəl 9. Elədi 7. Y bərabərdir, burada qoyun yerinə 10 minus 3. Oldu 7. Demək 10 verdin x-ə, y aldın 7. Cavab hansı olacaq? A bəndə olacaq. Keçdik 5-ci suala uşaqlarım. Demək, deyir ki, düz xətlər bir nöqtədə kəsişir. Düz xətlər bir nöqtədə kəsişirlərsə, deməli bunları eyni bir düz xət üzərində deməli yerləşirlər. Demək, necə eləyək? Burada bayaq bunlara aid yuxarıda onsuz yazmışdıq. Görürsünüz, burada yazmışıq kəsmə nöqtəsi. İndi burada da deyir bir nöqtədə kəsişir. Bu birinci funksiya ilə ikinci funksiyanı bərabərləşdirək, kəsmə nöqtələrini tapaq. Bayaqçı qaydadır. 5-də 1 2 plus 2 bərabərdir 2 minus 6. Uşaqlar, bunun hər tərəfini biz 5-ə vuraq. Yəni, birincini 5-ə vursam, 5-lər ixtisar getdi 2, 2-ni 5-ə vurdum 10. Sonra bu 2-si 5-ə vurdum 5, 2, 6-ını da 5-ə vurdum 30. Sonra bu 5x-dən 2-sini çıxırsınız 4, 2, 30 keçir bu tərəfə çıxmadı deyə toplanılır 40. İkisi tapırıq 10. X 10-dursa, hansı funksiyaya qoyursan qoy, fərq yoxdur. Məsələn, mən tutaq ki, burada qoyuram. Y bərabərdir 10 minus 6. Oldu, y-də 4. Sonra təzdən y bərabərdir kx funksiyasında, baxın burada yerinə qoyursunuz. Y almışam 4 bərabərdir k vurulsun x-də 10'dur. Buradan k bərabərdir 4 bölünsün 10. Yəni 5-də 2 olacaq. İndi 7-ci sualıza baxaq. 8-ə. Demək, yenə eyni tip sualdır. Deyir ki, demək, bu funksiya kəsişir. Demək, yenə 4-də 1 x plus 2-nə 0-da 5 x plus 1-ə bərabər eləyək. Demək, 4-də 1 2 plus 2 bərabərdir. Yəni, 2-də 1 2 plus 1. Hər tərəfə 4-ə vururam. Birincini 4-ə vurdum 2, 2-ni 4-ə vurdum 8, o birini vurdum 2 2 plus 4. Buradan x bərabərdir, mənfi 4 alırım. İndi y-i tapaq. Y-i də, məsələn, ikincidə aparam, qoyam yerinə. Y bərabərdir. Demək, buradan aldım mənfi 4. Demək, 0-10-da 5, yəni 2-də 1 vurulsun mənfi 4, üstəgəl 1. Mənfi 4-dən 2 ixtisar gedir. Mənfi 2 üstəgəl 1 olur. Mənfi 1. Demək, y-imiz mənfi 1-dir. X-imiz neçədir? Mənfi 4. Qoyaq yerinə indi. Y bərabərdir. Kx deyib baxı bizə. Baxın bu, burada. İndi y-i necə tapmışıq? Baxaq burada. Mənfi 1. Demək, mənfi 1 bərabərdir. X-im də mənfi 4. Vurulsun k. K da bərabərdir 1 bölü 4. 0,25. 0,25. Yenə neynədim? Nəyə səhv yazdım? Bir dənə baxaq görək. Demək, buranı bir eləyək. 4-də 1 x plus 2 bərabərdir. 2-də 1 x plus 1. 4-də vurduq. Aha, burada ixtisar getdi. 2-ni 4-də vurdum 8. 2-də 1-i 4-də vuranda 2. 1-i 4-də vurdum. 2x-dən x-ini çıxdım. Mənfi x bərabərdir. 4-dən 8-in çıxı mənfi 4. X 4 olur uşaqlar. X-imiz 4-dür. X 4-dürsə, onda burada x-in yenə 4 qoyanda 4-nə 2 ixtisar gedir. 2 üstəgəl 1, 3 elədi. Sonra da y 3-dür. X də 4-dürsə, demək 3 bölünsün 4 olur. 0,75 olur. Bu hesablamalar sizlikdir də, yəni asan bir şeydir. Yaxşı, 9-cu sualımıza baxaq. Əsas 9-a diqqətli olun. Deməli, 9-da deyir ki, kəsmə nöqtəsi ordinat oxu üzərindədir. Uşaqlar, ordinat oxunun üzərindədirlərsə, demək, fərz edin ki, belə də bu ordinat oxudur, düzdür. Bunun üzərində bir yerdədirlərsə kəsmələr, demək, bu x oxuna dəymirlər. Demək, x yoxdur. Demək, yadınızda saxlanın. O y oxu üzərindədirsə, qaydanı yazın. X 0 olur. O x oxu üzərindədirsə, y 0 olacaq.
Bu bizim qaydamız olsun. İndi bizim misalımızda deməli o y oxun üzərində dediyinə görə x-imiz 0 oldu. X-ləri götürürəm, sıfırladım. Bu 3x-də getdi, 4x-də. Sonra burada kəsmə nöqtəsi. Kəsmə deyəndə nə edirdik? Bərabərləşdirdik. Demək 2a kvadrat minus 3a plus 6-nı bərabər edirəm 3a kvadrat minus 4a-ya. 3a kvadratdan 2a kvadratdan çıxıram a kvadrat, çıx a minus 6 bərabərdir 0. Viyyətlə köylərini tapırsınız. Mənfi 2 ilə 3. Demək bizdən də a soruşur, elə mənfi 2 ilə 3-dür. 10-cu suala baxaq. Yenə deyir ki, ordinat oxun üzərində. Ordinat oxun üzərindədirsə, deməli x 0 olur. X 0-dırsa bu x-də getdi, bu x-də getdi. Kəsmə nöqtə deyəndə nə edirdik? Bərabərləşdirirdik. Demək birincidə 7a kvadrat plus 3a qaldı. İkincidə də 6a kvadrat minus a plus 5 qaldı. Buradan a kvadrat minus 4a minus 5 bərabərdir 0. Mənfi 5 ilə necə tapırsınız? 1 tapırsınız. Yebəndə. 11-ci sualımıza baxaq. Kəsmə nöqtələr deyir, yenə bərabərləşdirir. Ümumiyyətlə kəsimi harda gördünüz? Bərabərləşdirin. Tabi asan şeydir. Bunun altına 1 qoyun. Çarpaz tənasüblə 3x kvadrat bərabərdir 12. X kvadrat bərabər 4. X-i tapırıq plus minus 2. İndi bitmədi. Nə edirsiniz? Bax, buradan bir dənə qəşəng möhtərizə açıram. Bura 2 qoyuram. Birinci x-imi. Y-i hələ bilmirəm. Bir də mənfi 2 qoyuram. Y-i bilmirəm. Gətirəm indi bax, burada x-in yerinə 2 qoyuram. 12-ni 2-yə böləndə neçə elədi? 6. Bir dəfə də burada mənfi 2-ni qoyuram. 12-ni mənfi 2-yə böləndə neçə eləyir? Mənfi 6. Bura qədər sorunuz yoxdur. İstəsən burada qoy. Eyni cavab alasan. Demək köşlər oldu 2 ilə 6, bir də mənfi 2 ilə mənfi. İndi deyin nöqtələr arasındakı məsafə. İndi bu düsturdur. Qaydaya yaz. 2 nöqtə arasındakı məsafə, 2 nöqtə arasındakı məsafə. Düstur belədir. Uşaqlar kök altda x2 çıx x1 möhtərizəni bağlayın kvadratı üstəgəl. Y2 çıx y1-in bağlanmış kvadratı. Bu bizim düsturumuzdur. 2 nöqtə arasındakı məsafədir. İndi bizdə də indi nə edirsiniz? Baxın, bu birinci olan x1-dir, bu olan x2-dir. Bu y1-dir, bu da nədir? Y2-dir. Düsturun tətbiq edin. Kök altda möhtərizə açın. Bax, ikincidən ikincini çıxırsınız. Sözlə öyrənin. Mənfi 6-dan çıxıram 6-sını kvadrat qoyuram üstəgəl. İndi də x-in ikincisindən x-i çıxırsan. Mənfi 2 çıx 2 kvadratı. 6, 6, 12 kvadrat elədi 144. 4, 4-ün də kvadratı neçə elədi? 16. İndi bunu hesablayaq. 144 ilə 16-nı toplayanda 5, 60, 160. Kök altda 160 eləyir. Kök altda 160-ı da uşaqlar, bir dənə burada yer olmadı, silirəm. Qeydinizi götürün özünüz. 16 vurulsun 10 yazırsınız. 16-dan 4 çıxır, 10 da kökdə qalır. Demək 4 kök altda 10 olacaq. 13-cü suala bir dənə baxaq. Bu tərəfdən yazım. Deyəcəm. 13-cü suala baxaq. Deyək ki, kəsməsi o-y oxu üzərindədir. Bayaq dedik ki, o-y oxu üzərində olanda x-lər 0 olur. Demək, baxın, burada 2 plus mx olduğunda x 0-dırsa bu gedəcək. Buradakı da 2mx gedəcək. Demək, qaldı birincidə 3my çıx 4 bərabər 0, bir də bu. Sonra nə edirik? Burada m lazımdır deyə uşaqlar, gəlin alt-alta bölək. Y-in əmsal y-i y-ə böləcəm. Demək, 3m bölürsüz 9m minus 3-ə bərabərdir. Sərbəst mənfi 4-ü də mənfi 1-ə. Buradan çarpaz, burada mənfilər onsuz da gedəcək. Demək, 3m bərabərdir. 4-ü 9-a vursan 36m çıx 12. 36-dan 3-dən 36-ın sonra mənfi 33m bərabərdir mənfi 12. M bərabərdir 12 böl 33. Bunlar da 3-ə ixtisar elədikdə 11-dən necə eləyir? 4. Doğru cavab A bəndi. İndi 13-cü suala baxaq. 13-cü sual nə deyir? Deyir ki, OX oxun üzərindədir. Bayaq dedik ki, OX oxu üzərindədirsə, demək bu dəfə Y-lər 0 olacaq uşaqlar. Demək, Y olan bu 0 olur, bir də 0 olur. İndi də x-lərin nisbəti 2 çıx m bölürsən 3m. Bax, bu x-in qabağının, bu x-in qabağıdır. Görürsünüz, bərabərdir. Mənfi 6-nı da bölürsən 2. Sonra çarpaz tənasüblə tənliyi həll etdik. Keçdik 14-ə. Koordinat deyək, qrafiki koordinat başlanğıcına nəzərən simmetrikdir. Tamam, qayda hansısa yazdırım. Demək, məsələn, yazın. A nöqtəsi 4-dən 5-dir. Deyək ki, mən sizə desəm ki, bunu koordinat başlanğıcı, yəni 0-0-a
nəzərən simmetriyasını tap. Deyirsiniz ki, hər ikisini dəyişirik işarəsini. Hər ikisinin işarəsini dəyiş. Aha. Yəni 4 müsbətlisi olacaq -4, 5 müsbətlisi olacaq -5. Başlanğıca nəzərən simmetriya budur. Demək, indi elə ki, mənfiyə vurursan da o deməkdir. Demək, mən indi burada nə edəcəm? Bu y-ləri də mənfiyə vuracam, x-ləri də. Elə ki, -1 qoyuram da fərz elə, -1-ə vururam. Bax, y-i vurdum, mənfi oldu, -y bərabərdir. 3 vurulsun, bu x kvadratını mənfiyə vursam, onsuz da bu üstündə olacaq deyə, baba elə ki, -1-in kvadratı olacaq, müsbət olacaq. Ona görə 3x kvadrat qaldı. Amma burada bunu mənfiyə vursam, bu mənfi verəcək. Ona görə çıx 9x, çıx 7-də olduğu kimi qaldı. Bir də bu hissəni deyirəm. Baxın, x-dən y-ləri elə ki, -1-ə vurursan. Y-i -1-ə vuranda olacaq -y. 3-ü vuranda -1-in kvadratını müsbət orduya olduğu kimi saxladım. 9-u -1-ə vuranda mənfi eləyir. Və salam, indi y-in qarşısında mənfi var deyə hər tərəfi -1-ə vururam. Demək, birinci y bərabərdir. 3x kvadratını vurdum, oldu -3x kvadrat, -9-u vurdum, oldu müsbət. Bu biri də oldu müsbət. Və salam. Demək, cavabımız budur. Gəlin 15-ə baxaq. 15 nə deyir uşaqlar? Deyir, absis oxuna. İndi qaydazı qeyd edin. Absis oxuna nəzərən dedikdə, absis x demək. Demək, burada x qalır, y-in işarəsini dəyişirik. İşarəsini dəyiş. Yəni, baxın, y bərabər demək. Demək, mən sadəcə bu y-in işarəsini dəyişəcəm, -y yazacağam. Qalan hamısını köçdəsən. Köçdün. Sonra funksiyanın qabağında mənfi var, ona görə hər tərəfi -1-ə vurursan. Burada oldu müsbət, oldu mənfi, mənfi oldu müsbət, müsbət oldu mənfi və salam. Demək, absis deyəndə x qalacaq, y-ə mənfi atasan. Desəydi ki, ordinata nəzərən, onda bu zamanda y qalacaqdı, x-lərə mənfi atacaqdınız. Başlanğıc deyəndə isə hər ikisinə mənfi atırsınız. 16-cı sualımıza baxaq. Uşaqlar, bu mürəkkəb funksiyadır. Bunu mən sizə demişdim. Demək, f gx olanda biz f eşit olduğuna görə f-ə hamı baxsın. F-də demək verilibdir, -3 vurulsun. Burada x var, görürsünüz. Bu x-in yerinə burada möhtərizdə c yazıldığına görə c-də nə yazılıbsa onu göstərəm. Yəni 2x çıx 1. 3 vurulsun 2, indi üstəgəl 1 gəldi. Üstəgəl 1. Və salam, f-da x-in yerinə, bax buradakı x-in yerinə c-yə köçdürsən. Möhtərizəni açıram. -6x plus 3 üstəgəl 1. Demək, onda y oldu. Yəni funksiyada -6x plus 4. Düzdür uşaqlar? İndi sual oxuyaq. Deyək, ordinat oxunun hansı nöqtədə kəsir? Bayaq dedik ki, ordinat oxunu kəsirsə, ordinat budur. Buranı kəsdi da. Aha, burada. Demək, bunun ikisi olmayacaq. Ordinat oxunu kəsəndə 2 0 olur. Demək, burada x-in yerinə 0 qoyursan. Aha. Y-i necə tapdın? 4. Demək, B bəndidir. Bu x-dir, bu da y. X-in yerinə 0 qoydun, 4 alsan. 17-ci suala baxaq uşaqlar. Deyir ki, f2 düz xətti ordinat oxunu 0,8 nöqtəsinə kəsir. f2 düz xəttisə, onda düz xəttin tənliyi kx plus b-dir. Demək, f2-i mən götürdüm kx plus b. Sonra deyir ki, f2 plus 6 düz xəttinin absisat. Demək, burada hər tərəfə 6 əlavə edirik. Burada da demək, düz xətt olduğuna kx plus b-ni yazdıq. 0,8 nöqtəsində kəsibdir. Demək, onda 0,8 nöqtəsində kəsirsə, x-in yerinə 0 qoysaq, y-imiz olacaq 8-də, düzdür. Demək, onda burada funksiyamızda kx plus neçə olacaq? 8. Sonra deyir ki, f2 plus 6. Demək, f2 üstünə 6 gəlir. Demək, hər tərəfə 6 əlavə edirik. Demək, burada olacaq f2 plus 6 bərabərdir. Burada da kx plus neçə oldu? 14. İndi deyir ki, absis oxunu -7 0 nöqtəsində kəsəcək. Demək, indi x-in yerinə -7 qoyuruq. Baxaq görək, -7 k plus 14 bərabərdir 0. Burada -7 k bərabərdir -14. K-in qiyməti necə tapırıq? 2. Demək, onda f2 plus 6 bərabərdir. K-in yerinə 2x plus neçəymiş? 14 imiş. f2 plus 6-nı tapdıq axı. İndi biz nə edirik? Deyir ki, indi f2 minus 2. Gəlin, bir də f2-mizi də əvvəldən yazaq. f2 funksiyası da budur, düzdür. Burada da qoyaq, bax, buradan kənardan yazıram. f2 bərabərdir. kx plus 8 idi. k2 tapdım deyə 2x plus 8-dir.
İndi deyir ki, f2 sıx 2-in tapaq. Demək, onda f2-in vardısa, indi də hər tərəfdən 2-sini çıxırsan. f2 sıx 2 bərabərdir, 2x plus 6. İndi bunun apsis oxunda kəsməsini deyir. Demək, 2x plus 6-ı bərabər edirsən 0-a, x olur -3. C bəndə olur. Baxın, bir dəfə də uzaq edeyim ki, problemləriniz olmasın. Bir də başdan gələk. Bax, başdan oxuyuram. Deyir ki, f2 düz xətti ordinat oxunun 0,8 nöqtəsində kəsibdir. Demək, dedi ki, fx funksiyası kx plus b-dir, düzdür? Aha. 0,8 nöqtəsindən kəsibsə, demək, k vurulsun, x-in yerinə 0 qoyursan, üstə gəl b bərabər edirsən 8-ə. Buradan b-yi tapırsan 8. Demək, onda tapdın ki, fx bərabərdir, kx plus 8 imiş. Bunu bildik. İkinci cümlədə deyir ki, fx plus 6. Ona görə hər tərəfə üstünə 6 gəlirsən. Demək, bu olur fx plus 6. Bu tərəfdə də kx plus 14. Buranı bildik. İndi bu -7 0 nöqtəsinə kəsib. İndi də k vurulsun. Buradakı x-in yerinə -7 qoyursan, üstə gəl 14 bərabərdir 0. Burada -7k -14 edir. K'nın da qiymətini tapdım 2. İndi buradan demək fx bərabərdir. K2 tapmışam. 2x plus b də 8-dir, 8. Demək fx-imizi tapdıq. Axırda deyir ki, fx minus 2. Demək indi də hər tərəfdən 2-sini çıxırsan. fx minus 2 bərabərdir 2x plus 6. 8-dən 2-sini çıxdırmaq. İndi deyir ki, apsis oxunu kəssin. Biz dedik ki, apsis oxunu kəsirsə, kəsmə, y 0 olmaq deməkdir. Demək, fx 0 edirik. Elə ki, bunu 0-a bərabər edirsən. X-i tapdın -3. Demək, x -3, y 0 imiş. Yəni, pis misal deyil. Yaxşı, keçək bu biri suallar, uşaqlar. İndi siz burada şəkildə nəyə fikir verməlisiniz? Bax, 2 dənə funksiya var, görürsünüz. Biri fx funksiyasıdır, biri də cx funksiyası. Fikir verin, bax, burada toqquşma var. Yəni, o deməkdir ki, demək, fx-də də, cx-də də x-in yerinə -3 qoyanda ikisinin də cavabı eyni olacaq. Gəlin, indi c funksiyası verilib, bax, burada. Burada x-in yerinə 3 qoyuram, yazıram. C -3 bərabərdir. 2 vur, -3 üstə gəl 3. Neçə aldım? -3. İndi bax, burada dedik ki, f ilə c ikisi də eyni yerdə toqquşduğuna görə c -3'ü -3 aldımsa f -3'də neçə olacaq? -3. Bu 1. Getdi. İndi qrafiklərə bir də baxaq. Baxaq görə harda toqquşublar. Bir toqquşmada budur. Görürsünüz 2. İndi yenə bu dəfə də c funksiyasında x-in yerinə 2-ni qoyacağam. X-in yerinə bax, burada toqquşduqlarını görürsən. Bu funksiya biri budur, biri budur. İkisi də burada toqquşdu. Demək, indi 2-ni qoysan, demək c2. Demək, 2 vurulsun. 2 üstə gəl 3. Neçə oldu? 7. C2 ilə f2 də eyni şeydir. 7-dir. Gəlirəm, baxıram ki, bir də 5-də. Bu funksiya ilə bu funksiya kəsişib. Yəni, eyni qiymətlər. Yenə c-də 5-i qoyuram. C5 bərabərdir. 2 vur 5 üstə gəl 3. Elədi 13. Demək, f5 də 13-dür. Vəssalam. İndi gətirsən, nə istəyirsəndən qoyursan yerinə. Deyir ki, f2. F2 hanı bax, burada görsən 7. Üstə gəl. C5. C5 hanı bu deyir burada. 13. Çıx. F -3. -3 neçədir? O da -3'dür. 13, 7, 20, 23. Demək, cavab oldu 23. 19-cu suala bir də baxaq. Demək, 2 funksiya var. Gördüyünüz kimi, bax. Bu bir funksiyadır. Bax, işarə eləyirəm. Bu fx funksiyasıdır. Hər hansı bir fx-dir. Bu da hər hansı bir cx funksiyasıdır. Bunlar harda toqquşublar? Bir burada. Bax, qara ilə eləyirəm. Bir burada. Bir burada. Bir burada. Yəni, toqquşma odur ki, ikisində də bu f nəsə bir funksiyaymış. Məsələn, mən sənə bir dənə nümunə göstərim. Tutaq ki, f2 x kvadratdır. Cx də 2x-dir. Məsələn, x-i 2 qoysan desəm x-i 2 qoy. Yazırsan f2 bərabərdir. 2-nin kvadratı 4. C2 bərabərdir. 2-ni 2-yə vurursan 4. Gördün? 2 olanda ikisinin də qiyməti neçə olur? 4. Yəni, eyni yerdə toqquşacaqlar. O deməkdir. İndi bizə də hazır veribdir ki, bu funksiyalar -1-də, 3-də, -1-də, 3-də, 7-də toqquşur. Demək, onda mən c funksiyasının düsturu verilibdir deyə, c funksiyasında -1-i qoyuram x-in yerinə. 2-ni vururam -1-ə, üstünə 5 yərəm. Alıram 3. Bunu həm də f -1-in qiyməti olur 3. F ilə c elə bir eyni qiymətlər var da, yəni doğru dildə. İndi sonra 3-ü qoyasan x-in yerinə. C3 bərabərdir. 2 vurursun 3, üstə gəl 5. 11 oldu. Deyirsən ki, C3 də 11'dir.
Sonra 7-ni qoyursan, sonra apap yerinə qoyub hesablayarsan. Gəlin indi 20-yə baxaq. 20-ci sual nədir? Uşaqlar, baxın, FC0 deyir. Düzdür. Birinci adam möhtərizənin içinə baxar. Birinci C0. C görək hələ C funksiyasını tapım. C funksiyası budur. Bax, görsən. Aha, bu funksiyadır. C0 nə deməkdir? Yəni, x-i 0 olanda. X-i 0 olanda, bax, burada da. Y hardan keçdi bu funksiya? 6-dan keçdi. Demək, bir də deyirəm, baxın, C0-ın qiyməti neçədir? 6. Demək, bu indi 6 olduğuna görə bu dəfə də F6-nı mən tapmalıyam. İndi F funksiyasına baxın. Bax, F funksiyası, bu funksiya F funksiyasıdır. Baba, görürsünüz. Aha. İndi F6 dediyinə görə indi x6 budur. Gəldim, bax, 6-da. Hara gəlibdir bu? 5-ə. Demək, onda F6-nın qiyməti neçə oldu? 5. Birini də izah edirəm. İndi deyir ki, baxın, qrafiklər bundan silim. İndi ikincidə baxın. Deyir F2. F2. Görürsən? 2-də, yəni möhtərizədə yazılan x-dir. Demək, hamı F funksiyasına baxsın. Baxın, bax, qırmızı ilə işarə edirəm. Bax, F funksiyası budur, görürsünüz. İndi 2 varsa x2. X2 buradır. Gəldin. F-ya toxuşduğu yerdə neçə alıbdır? 3. Demək, F2-in qiyməti 3-dür. Bunu tapdın. İndi C3-ü tapasın. İndi C funksiyasına bax. C funksiyasını mavi rəngdən eləyirəm. Baxın. Bu C funksiyasıdır. Gördünüz? Aha. İndi x-in 3-dən gəlib funksiyaya dəyəcəm. 3-dən gəldim. Harda toxuşdu? 4-də. Demək ki, 3-ün qiyməti də 4-dür. Sonra o ikisini toplayırsınız. Vallahi asan sualdır. Bir dənə diqqətli olun. Şəkillərə, qrafiklərə çox rahat eləyə bilərsiniz. Yaxşı. 21-ci suala baxaq. 21-də nədir uşaqlar? Yenə birinci qrafiki oxumağa bacarmalısınız. Bax. İndi fikir verin. Funksiya hardan keçibdir? Y-in 2 nöqtəsindən, düzdür? Yəni, bu nə deməkdir ki, x 0-dır, y neçədir? 2-dir. x 0, y 2-dirsə, gəl indi bu funksiyada qoyaq yerinə. x 0, y 2-dir. Demək, 0 üstə gəl b bərabərdir 2. B-in qiymətini neçə aldım? 2. Onda, bax, buranı mən silirəm, yerim yoxdur deyə. Demək, mən tapdım ki, x plus 2. Həm də ki, siz onsuz da kx plus b-yi bilirsiniz ki, məsələn, bu buradan keçdirsə, 5-dən keçibsə, demək, bu b-imizdir da. İndi bu da belə çəkilib, yəni 2-dən keçibsə, demək, b-imiz odur. Yəni, göydə onu bilməliydiniz normalda. Yaxşı, bu bitdi. İndi baxaq görək, bunlar ikisi də hansı nöqtədə toxuşublar. Baxın, indi 2 nöqtəsində görürsünüz, buradan belə qırıq-qırıq xət çəkilibdir. Həm bu ax kvadratı, həm də x plus 5 eyni nöqtədə kəsib. Demək, ikisində də x-in yerinə 2 qoyanda eyni cavab olacaq. Mən də bu funksiyanı bilirəm deyə x-in yerinə 2 qoyuram. 2-nin üstünə 2 gəlirəm. Neçə aldım? 4. Demək, mən tapdım ki, funksiya 4-dür. Demək, onda burada ax kvadrat deyildi. A vurulsun. X-in yerinə 2 qoyuram. 2-nin kvadrat bərabər edirəm 4-ə. A-yı tapdım 1. Demək, onda bu funksiya fx bərabər imiş x kvadratına. Cx funksiyası isə x plus 2 imiş. İndi bizə deyir, f mənfi 2-ni tap. Gətirəsən x-in yerinə burada f-də mənfi 2-ni qoyasan. Mənfi 2-nin kvadratı necə oldu? 4. Demək, 4. Üstə gəl. 3 vurulsun. C3 deyir. C funksiyası budur da, uşaqlar. Burada x-in yerinə 3 qoyanda 5 olur. Aha, çıx. C8. İndi 8 qoysan. 8-in üstə 3 gəlsən 10. Olacaq 4. Üstə gəl. 15, sıx 10. Bir də o biri sualı izah edeyim. Baxın, görün. Başa düşməsəz, bir də soruşarsınız. Baxaq. Birinci, bu düz xəttə baxıram. Düz xəttim y-in 2 nöqtəsindən keçdiyinə görə b-in yerinə 2-ni qoydum. X plus 2. Sonra baxıram, görüm ikisi hansı nöqtədə kəsişib, ikisi də 2-də kəsişibdir. Demək, ikisində də x-in yerinə 2 qoyacam. Birinci, burada qoysam, elə bir ki, a vurulsun, 4 olur. Burada da 2 qoysam, 2 üstə gəl, 2 neçə olur? 4. Yəni, bu cx bizim y-imizdir da. Demək, fx deyilir. Demək, a vur 4 bərabərsiz 4-ə. A-nın qiyməti neçə oldu? 1. Sonra nə edeyim? Doktorda da buradan fx bərabərdir. Buradakı a-nın yerinə 1 olanda fx-in olur x kvadrat. Cx-imiz də olur x plus 2. Sonra baxırsan, f mənfi 1 deyir, f-də x-in yerinə mənfi 1 qoyursan. C2 deyirsə, c-də x-in yerinə 2 qoy. 0 deyir, 0'ı qoy. 23-cü suala baxaq. Deyir, f cx. Bu misallarda necə eləyirdik? Deyilir ki, f eşitlərdirsə f-ə baxırsan. Bax, mənfi 2 vurulsun.
Buradakı x'in yerinə c-dakını göstərəcəm. C-da nə yazılıb? 2-də 1, 2 çıx 1. Üstəgəl 3. Möhtərizəni açırsan. Mənfi 2-ni 2-də 1-ə vuranda mənfi 2. Mənfi 2-ni mənfi 1-ə vuranda üstəgəl 2, üstəgəl 3. Bərabərdir mənfi 2 plus 5. Demək, y bərabərdir də fx yazmıram da mənfi 2 plus 5 imiş. Deyə apsiyoxun müsbət istiqamətlə əmələ gətirdiyi bucaq. Bu da uşaqlar biz qayda yazdırmışıq ki, tangens alfadır bucaq. Bu da nəyə bərabərdir? K-ya. Demək, bizim misalımızda da K mənfi 1-dir. Demək, tangens, demək bunu bərabərləşsənəm ki, mənfi 1-ə da K. Demək, buradan alfa bərabərdir. Tangens mənfi 1-i harda alır? Onu yazmalısınız. O da 135 dərəcədir. Trigonometriya bilənlər bilir, bilməyənlər bura qədər bilsin. Yəni, K tangens alfa mənfi 1. Ondan sonra trigonometriyanı keçəndə öyrənərsiniz. Yaxşı. İndi gəlin 24-cü sualımıza baxaq. Deyir ki, fx düz xəttdə ordinatı 0,6 nöqtəsində kəsir. Bayaqçı kimidir, eyni ilə. Demək, fx-i kx plus b yazıram. 0,6-da kəsdiyinə görə k vur 0 üstəgəl b bərabərdir 6 yazıram. B-in qiymətini tapıram 6. Demək, funksiyam olur. Fx bərabərdir kx plus 6 funksiyası. Sonra indi isə ikinci sıranı oxuyuruq. Bayaqdan 24, 25, 26 izah eləmişəm. İnşallah video demək açmamışam. Tabi də baxmadım da harda qırılıbdır. 24-ü izah eləyirəm. Bəlkə də çəkmişəm ama eləyirəm. Baxın. Demək, deyir ki, fx ordinat oxunu 0,6 nöqtəsində kəsir. Dedi ki, fx funksiyasını götürürük yazırıq kx plus b. 0,6 nöqtəsindən kəsirsə bu x-dir, bu y-dir. Qoyursunuz yerinə k vurulsun 0, üstəgəl b bərabərdə 6 yazırsınız. B-in qiyməti olur 6. Sonra ikinciyə. D, f2 sıx 4. Demək, buradakı x-dən yerinə 2 sıx 4 qoyasın. f2 sıx 4, k vurulsun 2 sıx 4, üstəgəl b. Mənfi 5, 0. Yəni, x-in yerinə mənfi 5 qoy, y-ə 0 qoy. Qoyuram yerinə k vurulsun mənfi 5 sıx 4 plus b bərabərdir 0. Burada mənfi 9k, b ilə 6'da zaten 6 yazım. Mənfi 9k bərabərdir mənfi 6, k da bərabərdir 6 bölünsün 9, yəni 3'də 2. Onda demək fx funksiyası k'im 3'də 2'dir, plus b. 3'də 2 x plus b imiş, düzdür? Ne deyib bunun? Koordinat oxları ilə mi? Koordinat oxları nə deməkdir ki, x-dən y oxu ilə kəsmədə? Demək, bu x-i kəsdiyi nöqtədə y 0 olur, y-i kəsdiyi nöqtədə x 0 olur. Demək, ona görə birinci x-ə 0 ver. X-ə 0 versəm, f0 bərabərdir. Olacaq 3'də 2 vur 0, üstəgəl 6, 6. Yəni, bu 6'dan keçisi. Y-i 0 eləsəm, yəni 3'də 2 x plus 6 bərabərdir 0. Buradan x-i tapıram, mənfi 9. X-i tapdım, mənfi 9. Nöqtəni birləşdirdik. Deyir ki, burada əməlcənə fiqurun sahəsi. Fiqur gördüyün kimi düzbucaqlı uzaq. Düzbucaqlı uzaq sahəsi katetlərin hasilinin yarısıdır. Yəni, 6 vur 9 bölünsün 2. Cavab neçə olacaq? 27. Mənfi 9'a deyəndə məsafə necədir? Müsbət 9 deyərlər. Uşaqlar, heç vaxt məsafə mənfi olmaz. Bura baxaq. Xətti funksiyaları uyğunluğu deyir. Baxın, birinci misalda k x-in qabağıdır. K 5'dir. B 2'dir. Burada k 5'dir. B mənfi 7'dir. Biz qaydada izah eləmişdik ki, k'lar eyni, b'lər müxtəlifdirsə, bunlar paraleldirlər. Paralel. Demək, onda birincinin cavabı oldu. C bəndi paralel oldu. Bura C bəndi yazaq. Keçdik ikinciyə. X-in qabağı 3'dür. Burada x-in qabağı 2'dir. K1 ilə K2 fərqlidirlərsə, kəsişirlər. Uşaqlar kəsişir. Heç B-yə baxmağa ehtiyac yoxdur. Demək, burada cavab A bəndidir. Kəsişdi. Sonra, indi bu hissəyə fikir verin. Hədd bəd bölsəm, 2x böl 2 üstəgəl 6 böl 2. 2x-dən 2 gedir, 2x plus 3 olur. Və bu funksiyada x plus 3'dür da, düzdür. Demək, görüntü olaraq özləri qəsdən bizə belə verib ki, bölməyib baxmayasınız. Baxın, bu x plus 3'dür, bu da x plus 3. Eynidir. Biz demişdik ki, əgər k'lar da eyni, b'lər də eynidirsə, bunlar üst-üstə düşür. Yazın öz-üzə. Demək, bu da D bəndi oldu, üst-üstə düşmə. Uşaqlar, burada Y bəndinə əsas fikir verin. D, koordinat müsbət istiqamətdə kör bucaq əmələ gətirir. Biz qayda yazdırmışdıq ki, əgər k müsbətdirsə iti bucaq əmələ gəlir, k mənfidirsə kör bucaq əmələ gəlir. Bizim də misalımızda heç birində k mənfi deyil, ona görə Y bəndi heç birinə uyğun olmur. Koordinat başlanğıcından kəsirik. Koordinat başlanğıcı 0, 0 deməkdir. Yəni ki, x-in yerinə 0 qoy. Hansının cavabını 0 alırsansa o olacaq. Burada da heç birində hansına x-in yerinə bas 0 qoysan 2 alasın, 0 qoysan
6 arsan, 0 qoysan 3 sorsan, heç birində ödəmir. Ona görə B bəndi ilə G bəndi heç birinə aid deyil. Düzdür. İndi 26-cı suala baxaq uşaqlar. Deyir ki, K2 funksiyası M04 nöqtəsindən keçir. M04 nöqtəsindən keçirsə, onda biz Y bərabərdir. K2 plus B-nin düsturunu yazdıq. 0,4 nöqtəsindədirsə, demək x-in yerinə 0 qoyursunuz. K vurulsun 0, üstəgəl B bərabərdir 4. Onda B-nin qiymətini tapıram 4. Demək, onda Y bərabərdir K2 plus 4 demiş, düzdür. Sonra deyək ki, A nöqtəsi 1 ilə -3 vermişəm. B nöqtəsi də -3 ilə 5 nöqtəsindən keçən düz xəttə paralel olsun. Uşaqlar, biz bayaq dedik ki, paralel funksiyalarda K1, K2-yə nə olur? Bərabər olur. Demək, onda mən bu iki nöqtənin K-ını tapsam, gətirib bu biri funksiyanı da K-ın yerinə qoya bilərəm. İndi düsturdur uşaqlar. A nöqtəsi x1 ilə y1. B nöqtəsi x2 ilə y2-dir. K-yı tapmaq üçün qaydamız belədir. Y2 çıx y1, x2 çıx x1. Bu caq əmsalın düsturudur. Qoyursuz yerinə. Demək, 5 çıx -3, -3 çıx 1. Olur 8 böl -4 olur -2. Demək, gətirirsiniz buradakı K-ın yerinə -2x plus 4 yazırsınız. İndi deyək, K-yı B-yə vur. Və salam, K-yı tapdığınızda bayaq -2 idi. Silindi. B-nin də qiyməti neçədir? 4. Və salam, baxın. K-ın qiyməti -2-dir. B-nin də qiyməti neçə idi? 4. Oradan qoyun yerinə bax. Yaxşı. İndi keçək o biri sualımıza. Uşaqlar, 27-ci sualda çox diqqətli olun. Demək, bizə 2 dənə funksiya verilib. Deyir ki, qrafiklə əmələ gətirib, qapalı fiqurun sahəsini tapın. Buna çox fikir verin. Bu sual ən çox buraxılışa düşmə ehtimalı olan bir sualdır. Birinci, bu funksiyaların grafikin qurmağı öyrənməlisiniz ki, necə qurulur. Y bərabərdir, köçürdüm. -2 çıx 3 üstəgəl 5. Deyir ki, qrafiklərin əmələ gətirib, fiqurun sahəsini tamam. Birinci, bu qrafikləri quraq. Biz sürüşmə bilirik də. Demək, 2 sıx 3-dürsə, x-in 3 qiymətində, üstəgəl 5-dirsə, y-in 5 qiymətində nöqtəni tapırıq. Sonra mənfidirsə, demək, qollar aşağı doğru belə yendiririk funksiyanı. İndi ikinci hissəsinə baxaq. Y bərabərdir, modulda 2 sıx 3 sıx 5. Yenə x 3 vahiddir bura, -5 dediyinə görə sürüşdü aşağı, düşdü bura nöqtəmiz. İndi də buradan belə çəkirik. Aha, demək, gördüyünüz kimi bir dənə burada 4 bucaqlı yarandı. Görürsünüz? Aha. Bütün 4 bucaqlıların saha düsturu belədir uşaqlar. D1 vurulsun D2 bölü 2 vur sinus alfa. Bu istənilən 4 bucaqlının saha düsturudur. İndi siz deyəsiniz ki, yaxşı, müəllim, bunlar burada kəsişib. Görürsünüz, bax, burada kəsişmə var, burada kəsişmə var. Qırmızı ilə işarə edeyim. Bunlar hansı nöqtədə hara düşübdür, bilmirik. Demək, tapmaq üçün biz bayaqdan istəfə demişik ki, funksiyaları bərabərləşdirməlisiniz. Funksiyaların kəsməsini tapmaq üçün bunları bərabərləşdirirəm. 2 sıx 3 sıx 5. Buradan deməli, bunu atırsam bu tərəfə, 2 dənə modulda 2 sıx 3 bərabərdir. 5 də keçsin bura 10. Modulda 2 sıx 3 bərabərdir 5-ə. Modulu tənlişlə həll edəndə bir dəfə müsbət 5-ə bərabər edirəm, olur 8, x oldu 8. Bir də 2 sıx 3 -5 edirəm, x olur -2. Bu ikisini də tapdım, -2. Demək, kəsmə nöqtələrini tapdım ki, biri 8 imiş, biri -2. İndi uşaqlarım, baxın, bax, qırmızı ilə içindən belə keçirəm. Görürsünüz, bax, bir düz xətt. Bax, bizə bu məsafə lazımdır. Bu məsafə 10-dur. Hardan bilirəm? Baxın, bu nöqtə buradan gəlir 5-ə, aşağıdan da -5-ə. Məsafə nə qədərdir? 0. Demək, 0 yox. Beynimdə şey deyirəm ki, siz deyəsiniz 0. Baxın, biri 5-dir, biri -5-dir. Məsafədə mənfi heç vaxt baxmazlar. -5 ilə olan yer müsbət 5 deməkdir, yəni məsafə. Qısaca başa düşdüyünüzdə mənfi olaraq məsafə olmaz. -5 ilə 5 arasındakı məsafə normalda elə bir 7-ci sinifdə keçirib ki, nöqtələr arasında məsafə 2 nöqtə arasındakı 2 nöqtələrin fərqinin moduluna bərabərdir. -10, o da 10 eləyir. Amma ehtiyac yoxdur ona. Neysə, D1-imiz 10 oldu. D2 də dediyimiz, bax, buradan bura qədər olan hissədir, mavi olan yerdir. Mavi olan yerində bura -2 yazmışıq, bura 8 yazmışıq. İndi məsafəni tapmaq üçün yenə 8-dən çıxırsan, -2-sinin modulda, o da 10 elədir. Demək, D2 də 10 oldu. Sahanı da tapanda 10-u vurasan 10-a, böləsən 2-yə, sinus yazmayasan. Niyə?
Burada uşaqlar bunlar 90 dərəcə əmələ gətirir. Sinus 90-da qiyməti 1-dir. Ona görə elə 1 olur burada. Çətin sualda diqqətli olun. Yaxşı. İndi keçək sizə hansı sualı izah edeyim. Yaxşı. 31-i də eləyim. Sonra gələk bir də bu birlərə baxaq. 31-ə baxaq. Deyək ki, funksiyasının tamam. Cümlə pul var idi axı böyük ətrafsın. Bir mənə götüründə bir də sən. Yaxşı. Mən neçə pul qalmışdı. Saçda. Yaxşı, burada yazıram, onu düzəldə bilmədim. Tamam, deyək ki, funksiyaların kəsmə öhdəsi. Dedik ki, funksiyaların kəsmə öhdəsi deyəndə bərabərləşdiririk. Birinci, 2 modullu funksiyamızı bərabər eləyək. Bu modulu atıram bu tərəfə. 2 dənə modul x bərabərdir 14-ə, modul x bərabərdir 7-yə. X oldu plus minus 7. Tamam, bu hissə asan. Kəsmə dediyinə görə bərabərləşdirdim. Bakın ki, koordinat sistemi çək, mənfi 7-ni 7-dən qeyd elə. İndi oxursan, digər iki təpəsiz funksiyanın təpə nöqtələridir. Tamam. İndi bax, y bərabərdir. Mənfi 2 plus 8-də. Təpə nöqtə bu 8 deyil. Demək, bu y-də 8-i qeyd edirəm. Demək, bir dənə də y bərabərdir modul 2 sıx 6-dır. Bir dənə də təpə nöqtə mənfi 6-dır. Bir dənə də təpə nöqtəmizə bu mənfi 6-nı qeyd edirəm. Vəssalam, bunları indi birləşdirirsiniz. Yenə gördüyünüz kimi siz birləşdirin. Burada biraz düşmür bu hissə. Birləşdirdik. 4 bucaqlı alanda. 4 bucaqlının bayaq dedik. Sahəsini tapanda, bax, buradan bura məsafəmiz D1-dir, olur 14. D2 də buradan bura qədər. 8 yuxarı, 6 aşağı 14. Yenə D2 də 14-dür. S bərabərdir. 14 vur 14 bölünsün 2. Şöyle 30-cu sualı da yazaq. Biraz daldan gəldim. Dedim qoy başa düşəsiz. Yer yox idi yazmağa. Düzəldə bilmirəm. Baxdım getməsin deyə buradan yazdım. 30-cu suala baxaq yenə. Deyir ki, yenə kəsmə nöqtələrində. Kəsmə nöqtə nə idi? Bərabərləşdirmə. Tez dəftərində götür bunları bərabərləşdir. Demək 2 dənə modul x bərabərdir 10, modul x bərabərdir 5-ə, x-im oldu plus minus 5. Kişi çəkirsən koordinat sistemi. X-in yerinə bura mənfi 5 yazırsan, bura müsbət 5 yazsan. Sonra deyir, digər iki təpəsi isə funksiyanın təpə nöqtəsi. Təpə nöqtə uşaqların biri budur, biri budur. Demək, biri 6-dadır, biri mənfi 4-dədir. Bunun əmələ gətirdiyi 4 bucaqlımız budur. Demək, diaqonalın biri bu, mavi ilə çəkdiyimdir. Mənfi 5 ilə mənfi 5, yəni 10-dur. D2 isə ikinci mavi ilə çəkdiyim 6 yuxarı aşağı 4-dür, bu da 10-dur. Sahanı tapanda 10 vurulsun, 10 bölünsün 2 ilə hesablayırsınız. Sonra 28-ci suala da baxaq. Deyir, bu funksiyanın qrafiki budur saytını əmələ gətirdiyi qapalı fiqurun sahəsini tapın. Birinci, bu funksiyanın qrafikini biz qurmalıyıq. Demək, funksiyanın qrafikini qurarkən x-i 1, y-i neçədir? 2. Tapdıq. İndi funksiyanın qolları təbii ki, yuxarıya qalxacaq. İndi haranı kəsir, onu həll eləməliyim. Qoy elə buradan qalsın. Belə bir funksiyadır da. Bir də deyibdir ki, y bərabərdir 8. Y bərabərdir 8 də buradır da. 2-dən yuxarıda 8. Deyə əmələ gətirdiyi qapalı fiqurun sahəsini tapır. Yəni, bu üçbucağın sahəsini soruşur. Bu üçbucağın sahəsini tapmaq üçün üçbucağın saha düsturu 2-də 1, A vurulsun H-dır. Lələlələlələm. Siz sağ olun. Eləyimsə. %29'u gəlin belə eləyək. Bax, təzən. Demək, y bərabərdir. Başdan bir də işləyək ki, rahat olun da. 2 sıx 2. Üstəgəl 3 var. Bir də y bərabərdir 7 var. Birinci, bu iki funksiyanı bərabərləşdiyirik ki, kəsmə nöqtələrini tapaq. Buradan moduldur. 2 sıx 2 bərabərdir 4-ə. Buradan 2 sıx 2, bir dəfə 4, bir də 2 sıx 2 mənfi 4. X-in biri mənfi 2-dir, biri neçədir uşaqlarım? 6. Bax,
X-imiz -2-dir, bir də 6-dır. Sonra indi əmələ gətirdiyi dediyinə görə indi funksiyanı yazmalıyıq biz. Demək, indi funksiyamızda x sıx 2 üstəgəl 3-dür. Bunu da qırmızı rəngdən eləyim. Demək, 2 bu x oxundadır, 3 də buradadır. Funksiyamızı tapdıq, düzdür? İndi bu funksiyanı keçidirik, bax belə. Çünki -2 ilə 6 arası. Buradan belə çəkdik. Bir də y bərabərdə 7 var. 7 də bilirsiniz ki, 3-dən yuxarıdadır. Burada y bərabərdə 7-dir. Burada bir dənə belə bir üçbucaq alınır. Bu üçbucağın sahəsini soruşur. Üçbucağın uşaqlar hündürlüyü, baxın, buradan bura qədər olan hissədir. Bura 7-dir, daha düzdür. Bizə çünki deyib ki, 7-dən keç, baxın. Demək, burada 3-dür deyə 7-dən 3-ün çıxırsınız. Demək, hündürlüyümüz olur 4. Üçbucağın hündürlüyü 4-dür. Oturacaq da uşaqlar, buradan bura qədər olan hissədir. Bu zolaqla indədiyim yerdir. Burada simmetrik -2, 6 deyil, yəni 8-dir. Oturacaq da 8-dir. S də bərabərdir 2-də 1, 4 vurulsun 8 olacaq. Məncə buradan tam rahat bilirsiniz. Orada yazılanda qarışıq olur, burada amma yaxşı oldu. Yaxşı. Keçdik bunlara. Deyəcək, B parametrin hansı ən kiçik qiymətində bu funksiyanın qrafiki kəsişmir. Demək, biz funksiyanın kəsişməsi deyəndə y-ləri bərabərləşdiririk. Demək, x kvadrat sıx 5x sıx 7 bərabər eləyirəm 3x sıx b-yə. Buradan x kvadrat sıx 8x sıx 7 üstəgəl b bərabərdir 0. Mən bu tənliyi həll edib x-i tapsam, bu funksiya kəsişdiyi nöqtələri taparam. Demək, funksiya kəsişmirsə, onda demək, bunun kökü yoxdur. Demək, diskriminant 0-dan nə edəcəm? Kiçik eləyəcəm. Onda demək, a kvadratın qarşısında duranda a 1-dir, b -8-dir, c də uşaqlar -7 üstəgələk b-dir. İndi b kvadrat, yəni 64 minus 4 vurulsun -7 üstəgəl b bərabərdir 0. Buradan 64 plus 28 sıx 4b bərabərdir 0. 92 bərabərdir 4b. B-in də qiyməti 92 bölün 4. Sonra 33-cü suala baxaq. Deyəcək, yaxşı, oxuyaq bir dənə. D, A parametrin hansı kimi bu kvadratı funksiyanın qrafikin təpə nöqtəsi bu funksiyanın verilmiş düz xətt üzərində olacaq. Yəni, təpə nöqtələr nə idi uşaqlar? M-lə eyni idi, daha düz deyil. M-in burada bu funksiyanın üzərində olsun. Yəni, x ilə y ilə üst-üstə düşəcək. Yaxşı, indi biz bunun M-ini tapaq. Birinci uşaqlar, M-in düsturu -b bölünsün 2a-dır. İndi burada A ilə bunun aynı özüdür. B 2a-dır. C də bunun hamısını da C deyirsiniz. Qoyuruq yerinə. Demək, B-imizin yerinə 2a-dır. Böl 2a. İxtisar getdi, neçə aldıq? -1. Yəni, bu bizdə x-dir. İndi n-i tapırıq. N-in düsturu necə idi? 4a isə 4 vur a vurulsun c də 3a minus 9 çıx b kvadrat, yəni 4a kvadrat bölünsün 4a. Möhtərizəni açanda 12a kvadrat 4 də çıxanda 8a kvadrat minus 36a bölünsün 4a bərabərdir. Tək-tək bölsəm 2a minus 9. Bu da bizim nəyimizdir? Y-imiz. Gətirib indi y bərabərdir 3x plus 10-da qoyuruq yerinə. Demək, 2a minus 9 bərabərdir 3 vurulsun -1 plus neçədir? 10. Buradan 2a minus 9 bərabərdir 7-yə, 2a bərabərdir 16. A-ın qiyməti neçə olacaq? 8 olacaq. Bir də uşaqlar, bu 32-yə bax, ən kiçik qiyməti soruşur. Bunlara diqqətli olun. Bayaq nətə elədik, hara qədər gəldik. Diskriminantı kiçik 0 elədik. 92 deyəsən, bir dənə bunu yazım. Axıra qədər eləmədim deyə fikrimdə qaldı bu. Demək, nətər elədik? Bunu bərabərləşdirdik. X kvadrat çıx 5x çıx 7 bərabərdir 3x sıx b-yə. Buradan x kvadrat çıx 8x sıx 7 üstəgəl b bərabər 0. Buradan 64 minus 4, 7, 28 çıx 4b. Aha, kiçikdir 0. Buradan 4b kiçikdir 92b. İşarələrə düzgün fikirlərində yorulmuşam deyə hesabım çatmır yazmağa. Buna işləyək. Demək, 64 minus 4 vurulsun -7 plus b kiçikdir 0. Buradan 64 plus 28 minus 4b kiçikdir 0. -4b kiçikdir -92. B böyükdür. 92 bölünsün 4-ə.
8, 12, 23. 23-dən böyük 24-də də. Burasını yəqin ki, eləyəsiniz. Sadəcə hesablamaları biraz tənbəllik elədim. Yaxşı, baxın. İnşallah ki, xeyir olar. Nə də başa düşməsəz, bir də dərhal soruşarsınız.